Mingəçevir şəhərində Aztelekom İstehsalat Birliyinin təşkilatçılığı ilə Azərbaycanda internetin bugünü və sabahı adlı forum keçirilib. Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin tərəfdaş qismində təmsil olunduğu forum Rabitə və Yüksək Texnologiyalar, Gənclər və İdman Təhsil Nazirliklərinin dəstəyi və nümayəndələrinin iştirakı ilə baş tutub. Mingəçevirdə təşkil olunan Azərbaycanda internetin bugünü və sabahı adlı forumda ölkədə informasiya kommunikasiya sahəsində görülən işlərdən danışıldı. Forumun qurtuluş günü ərəfəsində keçirilməsinin təsadüfi olmadığı vurgulandı. Bildirildi ki, ümumi lider Heydər Əliyev digər sahələrlə yanaşı İKT-nin inkişafına da xüsusi diqqət göstərib. Bunun nəticəsidir ki, hazırda Azərbaycan MDB ölkələri arasında internet istifadəçilərinin sayına görə liderdir. Forumda məlumat verildi ki, dövlət siyasətinin prioritet istiqamətlərindən biri Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasında internet infrastrukturunun davamlı inkişafı, informasiya cəmiyyəti quruculuğunun yüksək səviyyədə aparılmasıdır. Bu istiqamətdə bizim çoxlu layihələrimiz var və ən belə layihələrdən biri də hər evə optika layihəsidir. Yəni bu günlər biz interneti optik kabel vasitəsilə çatdırmağı düşünürük və buna qısa müddətdə təbii ki qarşıya qoyub nail olacaq. Bu bir daha keyfiyyətli, ucuz və sürətli internetin əldə olunmasına bizə imkan yaradacaq. Forum işini internetin tarixi və internetdə informasiya təhlükəsizliyi mövzularında keçirilən debatla davam etdirdi. Elnar İbrahimova, Eşqin Əhmədov, Mingəçevir.